Rusiya-Türkiyə birgə monitorinq mərkəzinin açılması, Azərbaycan ərazisində sülhün bərqərar olmasına, sülhməramlıların fəaliyyətinə nəzarətə yardım edəcək. Biz monitorinqi çoxdan gözləyirdik. Azərbaycan üçün monitorinq çox vacibdir. Və orada ümumiyyətlə sülhün bərqərar olunması üçün öz xidmətini göstərəcək. Əsas məqsəd monitorinqin sülhün bərqərar olması üçün aparılan işlərə nəzarət, sülhməramlı qüvvələrin fəaliyyətinə nəzarət və ola biləcək hər hansı müqayisəli məsələlərin birgə məsləhət formasında qərar qəbul etməkdir. Bu monitoring qrupu da çalışan və xidmət edən Türkiyə bizim qardaşlarımız məhz Azərbaycanın mövqeyini müdafiə edərək beynəlxalq normalar çərçivəsində sülhün bərqərar olması və sülhməramlı qüvvələrin öz fəaliyyətini təşkil etməsinə nəzarət edəcəklər. İndiyə kimi monitoring qrupu olmadığından artıq bəzi problemləri biz görürük. Onlardan biri müjdənin heykəlinin, faşistin heykəlinin qoyulması Azərbaycan ərazisində, Kəlbəcərə gedən yolun bağlanması ermənilər tərəfindən, Laçın koridorundan nəzarətsiz Azərbaycan ərazisinə müəyyən bir şəxslərin keçməsi, o cümlədən Ermənistanın Xarici İşlər Naziri və digər məsələlər. İndi isə düşünürəm ki, artıq Azərbaycan dövləti, hökuməti işğaldan azad edilmiş və hal-hazırda ermənilər yaşayan ərazidə də gedən proseslər haqqında məlumat ala biləcəklər və sülhün bərqərar olunması üçün lazımlı addımlar atılacaq. Laçın koridoru da nəzarət altına alınacaq və indiyə kimi olan vəziyyət, yəni bilirsiniz ki, Azərbaycan ərazisinə bu haqda erməni sosial şəbəkələrdə də geniş yer tapır. Azərbaycan ərazisinə ermənilərin gətirilməsi prosesi gedir, hətta məcburi şəkildə gətirilir onlar. Ancaq Azərbaycan tərəfi demişdi ki, Azərbaycan ərazisində əvvəldən yaşayan ermənilər qayıda bilərlər. Ona görə də düşünürəm ki, bütün bu proseslər nəzarətsiz olduğundan belə deyək, həyata keçirilib. Bundan sonra isə monitoring qrupu nəzarət edəcək və Azərbaycan maraqları orada təmin ediləcək. Azərbaycan maraqları isə Azərbaycan ərazisində sülhün bərqərar edilməsi beynəlxalq normalar çərçivəsində və qəbul edilmiş yanaşma və qanunlar çərçivəsində olunmalıdır. Qeyd edək ki, Azərbaycanın vətən müharibəsində qazandığı qələbə regionda yeni geosiyasi reallıqlar da yaradıb. Türkiyə hərbçilərinin azad olunmuş ərazilərdə xidmətə başlaması bu reallıq nəticəsində mümkün olub və ölkəmizin maraqlarına tamamilə uyğundur.